الأصل الثالث من الأصول الثلاثة والسؤال الثالث الذي تسأل عنه في قبرك من نبيك عليه الصلاة والسلام. İnsanın qəbirdə soruşulacağı üçüncü sual peyğəmbərin kimdir sualıdır. Hu Muhammad alayhi salatu vesselam. O Muhammad sallallahu alayhi ve sellem. İbn Abdullah. Atasının adı Abdullah'dır. İbn Abdul Muttalib. Babasının adı Abdul Muttalib. İbn Hashim. Onun atasının adı Haşimdir. Ve Haşim min Quraysh. Haşim Quraysh'tendir. Ve Quraysh min al-Arab. Quraysh ise Arablardandır. Al-Arab min zurriyet İsmail ibn İbrahim aleyhima ve ala nabiyina afdalus salatu vesselam. Ve Arablar da İbrahim Aleyhisselam'ın oğlu İsmail Aleyhisselam'ın soyundandır. Allah'ın salamı ve salavatı onların her ikisinin bizim peygamberimizin üzerine olsun. Naam. Lehu min al-umr 63 sene. Peygamberimiz sallallahu aleyhi ve sellem 63 yıl yaşamıştır. 40 qabla nubuva ve 23 nabiyen ve rasul. Onun 40 ili peygamberlikten evvelki hayatıdır. 23 il ise nebi ve rasul olarak yaşamıştır. Huve nebi ve rasul. O hem nebidir hem de Allah'ın peygamberidir. İle mâza yed'u? O neye davet etmiştir? Yed'u lettevhid ve yunzir anişşirk. O tevhide davet etmiş ve insanları şirkten çekindirmiştir. İlâ men bu'id. O kimlere gönderilir? İlâ s-thakaleyn el-cin vel-ins. O hem insanlara ve hem de cinlere gönderilir. Ma ma'na hâza? Bunun manası nedir? Ma'na hâza enne kul men belagatuhu da'vet Muhammed sallallahu aleyhi ve sellem ve lem yu'min bihi fe o kafir kufur akbar muhallet hulud abedi finnar. Yahudi, Nasrani, Mecusi, Budi. Na'am. Bunun manası odur ki, Muhammed sallallahu aleyhi ve sellemin daveti çatdığı her bir kəs, əgər onun dininə daxil olmayıb ölərsə, istər o Yahud olsun, istər Xristiyan olsun, istər ateşpərəs olsun, istər Buddist olsun, fərq etməz. O bu şəkildə ölərsə, onun dinini eşidər, ona iman gətirmədən ölərsə, o əbədi cəhənnəmlikdir. Al-muttabi haqqan li Musa və İsa aleyhissalatu vesselam la bud indama yub'ath an-nabi sallallahu aleyhi ve sellem an yu'min bi Muhammed aleyhissalatu vesselam və illa yekun bi hada qad khalafa şəriət Musa və İsa aleyhissalatu vesselam. Musa ve İsa aleyhisselam'a hakkıyla tabi olan insan Muhammed sallallahu aleyhi ve sellem gönderildiği zaman ona farzdır ki Muhammed sallallahu aleyhi ve selleme tabi olsun. Çünkü onların bu şeriatında emir olun. Eğer Muhammed sallallahu aleyhi ve sellemin getirdiğine tabi olmazlarsa birlikte onlar birinci olarak öz peygamberlerinin yani onlara göndermiş peygamberlere muhalif olmuş olarlar. Naam. Akmel Allah subhanahu wa ta'ala bihi d-din. Hada d-din kamul. La yestati' ahad an yabtadi' fi d-dini şey'an. Allah Azze ve Celle Muhammed sallallahu aleyhi ve sellem'e gönderdiği dini kamil edipti. Ve bu dinin kamilleşme, bu dinin hiçbir yeniliğe ihtiyacı yoktu. Ve bu dinde de hiç kimsenin bidat etmek hakkı yoktu. لَمْ يَتْرُكْ شَيْئًا يُقَرِّبْ اِلَى اللّٰهِ اِلَّا وَأَمَرَ بِهُ وَاَعْظَمْ مَا أَمَرَ بِهِ التَّوْحِيدِ. Ve öyle bir əməl yoktu ki, Allah'a yaxınlaşdıran her hansı bir əməl yoktu ki, Muhammed sallallahu aleyhi ve sellem onu bizlere haber vermesin. Ve onun haber verdiği en Allah'a yaxınlaşdıran en büyük əməl de tevhiddir. وَلَمْ يَتْرُكْ شَيْئًا يُبْعِدْ عَنِ اللّٰهِ اِلَّا وَنَهَى عَنْهُ وَاَعْظَمْ مَا نَهَى عَنْهُ الشِّرْكِ. Ve Allah'a Allah'tan uzaklaştıran her hansı bir əməl yoxdur ki, onun bizi o əməldən çəkindirməsin. Həstə böyük istər kiçik və Allah'tan uzaklaştıran da ən böyük əməl şirkdir və ki, bu şirkdən də bizi çəkindirmişdir. Vəlidə bi Məkkə. O Məkkədə doğulub. Fərzət aləyə səlavat el-məfruzə fi Məkkə qabl an yuhacir bi 3 sinin. Məkkədə Mədiniyə hicrət etməzdən 3 il öncə ona ve ümmetine 5 vakit namaz kılma farz olmuştu. Sonra بعد هذا هاجر الى المدينه وتوفي بها لان النبي صلى الله عليه وسلم بشر الحق ما الحق البشر يموت عليه الصلاه والسلام. Ve bundan sonra o Medine'ye hicret etmiş ve Medine'de davetini yaydıktan sonra Medine'de vefat etmiştir. O çünkü o beşerdir, insandır. Başka insanlar kimi o da vefat edir. Es'allahu subhanahu wa ta'ala ecma'na bi nabiyina alayhi salatu vesselam fil firdevs al-a'la min al-cenne wallahu a'lam. Allah Azze ve Celle istəyirəm ki, Allah Azze ve Celle bizi Rasulü ilə sallallahu aleyhi ve sellemlə Firdevs cənnətində bir yerdə olanlardan eləsin, düzünü Allah bilir.